Azərbaycan-İran əlaqələri qədim tarixi köklərə sərkənir. Bu barədə Azərbaycan-İran birgə komissiyanın görüşündə iştirak etmək məqsədi ilə ölkəmizdə səfərdə olan general-mayor Məhəmməd Əhəddinin rəhbərlik etdiyi İran İslam Respublikasının silahlı qüvvələrinin nümayəndə heyəti sentyabrın 9-da Azərbaycanın Müdafiə Naziri general-polkovnik Zakir Həsənovla görüşdə bildirib. Məhəbbət və qonşuluq əlaqələrinin genişləndirilməsi baxımından qarşılıqlı səfərlərin vacibliyi qeyd edildi. Azərbaycanın azad etdiyi ərazilərində həyata keçirdiyi bərpa quruculuq işlərindən məmnunluğunu bildirən İran nümayəndə heyəti Ermənistanın bölgədə sabitliyə və təhlükəsizliyə təhdid yarada biləcək fəaliyyətlərindən narahatlığını ifadə etdi.